Saat 11-12'nin yarısı bu radelerinde bize məlumat geldi ki, ermeniler aksiya olan yerde özlerini nasas hissediyorlar, bizim köməyimiz lazımdır. Biz iki təcili yardım brigadasından yaxınlaşdıq ora, yəni ki, aksiya yerində köməyimiz olmadı, onlar dedi, yox, biz köməyi, yardımı Rusların postunda istəyirik. Biz de getdik Rusların postunda, orada biraz bir şərait daha yaxşıydı və öz yardımımızı göstərdik. Dərmanı yardımıydı. Yəni ki, hər bir yardım, belə deyək, onların hamısı terapevtik xəstələr idi, üçünün təzyiqi qalxmışdı, bir neçəsində isterikaydı, bir neçəsində nevrozuydu. Əlimizdən gələn köməyi göstərdik, üç nəfəri nisbətən ağrıydı, biz onları çatdırdıq Xankəndi Mərkəzi xəstəxanasına sağ salamat və geri qayıtdı. Xankəndi daxil olmaq necə bir hiss idi? Çox böyük qurur hissi var idi bizdə. Çox böyük. Həm təhlükəli idi, həm də sevinc idi. Çox sevinə-sevinə getdiyor. Orada hər hansı bir reaksiya ilə qarşılaşdınız mı? Reaksiya var idi. Reaksiya nətər idi. Xankəndinə gedən posta ermənilər dayanırdı. Bir 10-15 erməni. Hə, bizi saxladılar. Təbii ki, təcili yardım baxdılar ki, Azərbaycandan gəlir. Saxladılar. Erməni dilində salam verdilər. Biz erməni dilini bilmədiyimizə görə öz dilimizdə danışdıq, öz doğma dilimizdə. Sonra ruslar yaxınlaşdı və dedi ki, sizin xəstələri aparırlar. Xəstələriniz ağırdı. Buraxın bunlar getsin, tezcə xəstəxanaya sizin xəstələri çatdırsın. Buraxdılar, biz də getdik, təhvil verdik, xəstələri gəldik. Onların həyatını xilas elədik.